Şok, şok, şok. Salam değerli izleyiciler, aziz dostlar, hamınızı hoş gördük. Binə qəsəbəsi mərkəzə yaxın. Mərkəzi asfaltı, 160'ın asfaltına 70-80 metrdə bir dənə super ev çıxıb satışa. Evin qabaq tərəfi də, arxa tərəfi də var. Evin kombisi var, ev yaşayış deyirdi. Kombisi, qəşəng İstanbul, bahalı kombidəndir. Ev əşyalı şəkildə satılır. Kürsülü evdir. Burada iki daş kürsülüdür. Buradan da sağ tarafta burada bir tane iş otağı var. Bu iş otağı kimi istifadə olunub. Burada daxil olan kimi büyük bir qonaq otağı var. Çok geniş. Otağı, qonaq otağı var. Evde ne əşya görürsən, hamısı evde kalır. Burada mətbəxdir. Gördüğünüz kimi. Burada yerleşir sanitar qovşaqla sanuzer. Bu orta divarlar da hamısı 40 santdır. Sanitar qovşaqla sanuzer isə kişi bir aradadır. Çok büyük, çok genişdir. Gördüğünüz gibi hündür evdir. Evin arxa hissəsində de yer var. Yəni qiymətdə bunu da razılaşmaq olar. 1.2 sot, 124 kvadrat. Bunu əlavə də olar, belə qiymətdə də razılaşmaq olar. Qalxırıq ikinci mərtəbə. Gördüyünüz kimi, işin lüstürü də var. İkinci mərtəbəyə qalxaq, o şişalı, öbür dündürlüyünə bax. Burada koridor sistemdir, qalxır olan kimi. Sol tarafta bir yataq otağı. Bunların da altı, hamısı izolyasiya olunub. Evdə bir müddətli yaşayış yoxdur deyə. Ev bir balaca baxımsız vəziyyətdədir. Evdə iki dənə kondisioner var. İkisi də qalır. Burada ikinci bir yataq otağı. Və burada da üçüncü bir yataq otağı. Gördüyünüz kimi bütün tərəflərdə 40 santdır. Dəyərli izləyicilər, əziz dostlar. Evin qiyməti 65 min manatdır. Torpağı da qiymətdə razılaşmaq mümkündür. Binə qəsəbəsi. Mərkəzə yaxın. 160'ın yoluna 70-80 metrlikdə super yaşayışlı ev və əlavə məlumat üçün səhifədə nömrələr qeyd olunub və canlı şəkildə də gəlib baxa bilərsiniz. Belə evə baxmaq yox, behi götür gəl. Bizi izlədiyiniz üçün təşəkkürlər.